Əziz qardaşım, hörmətli Cümhurbaşqanı, sizi bir daha səmiyyətlə Azərbaycanda salamlayıram, xoş gəlmişsiniz. Bugün Türkiyə-Azərbaycan tarixində çox əlamətdar bir gündür, önəmli bir gündür. Bugün biz birlikdə Zəfər Paradını seyr edərkən bir-birimizi təbrik etdik. Bu zəfər münasibəti ilə xalqlarımızı təbrik etdik. Bu tarixi zəfər bizim birliyimizin təcəssümüdür. Türkiyə və onun Cumhurbaşqanı müharibənin ilk saatlarından Azərbaycana, Azərbaycan xalqına öz dəstəyini göstərmişdir. Onun bəyanatları həm Azərbaycan xalqı üçün çox dəyərli idi, qiymətli idi, eyni zamanda bütün dünyaya bir mesaj idi. Ki Azərbaycan tək deyil, Azərbaycana heç kimsə mane olmasın, Azərbaycan haqq davasına çıxıbdır. Vətən savaşına çıxıbdır və Türkiyə Azərbaycanın yanındadır. Bu mesaj əslində dayanışmanın, həmrəliyin bir təcəssümüydü. Onu göstərdi ki, Azərbaycan öz haqlı davasında haqlıdır. Biz tarixi ədaləti bərpa etdik. Biz uzun illər sürən işğala son qoyduk. Və Türkiyə kimi bizim qardaşımızın yanımızda olması bizi daha da ruhlandırırdı, bize əlavə güc verirdi ve biz gücden istifadə ederek öz tarihi torpaqlarımızı işgalçılardan azad ettik. Ben her zaman əziz kardeşimi karşılayarken yaxud da ki kardeş Türkiye'de olarken deyirdim ki dünyada Türkiye ve Azerbaycan kadar birbirine yakın olan ülkeler tapılmaz ve bu həqiqətdir. Bugün dünya xəritəsinə baxsaq, görərik ki, bizim qədər bir-birinə bağlı olan, bir-birinin hər zaman yanında olan ikinci ölkələr yoxdur. Və bizi birləşdirən həm ortaq tarix, din, mədəniyyət, dil, ədəbiyyat, eyni zamanda bizim siyasətimizdir. Türkiyə və Azərbaycan dünya çapında bağımsız siyasət yürüdən ölkələrdir. Və Türkiyənin gücü bizim gücümüzü artırır. Və bugün əziz qardaşımın liderliyi sayəsində Türkiyə dünya çapında güc mərkəzinə çevrilir. Dünyanın bir çox ölkələrində Türkiyə haqqı, ədaləti qoruyur, müdafiə edir. Əzilmiş haqların çıxarlarını müdafiə edir və ədaləti, beynəlxalq hüququ bərpa edir. Və bugün Erdoğan Türkiyəsi dünya üçün bir örnəkdir. Bağımsızlık, mərdlik, cəsarət örnəyidir. Və gəlişmə örnəyidir. Bugün imzalanmış bir neçə sənəd Türkiyənin gəlişmiş sənayesinin məhsullarını Azərbaycana təqdim edəcək. Və bugün imzalanmış sənədlər, son illər imzalanmış sənədlər arasında çox kiçik bir yer tutur. Vətən müharibəsində Türkiyənin savunma sənayesinin məhsulu olan məşhur Bayraktar böyük dəyişikliyə səbəb oldu. Və bizim uğurlarımızın əldə edilməsində müstəsna rol oynadı. Bütün dünya Türk halkının zekasını, istedadını bir daha gördü. Türk sənayesinin gelişmiş sənaye olmasını bir daha gördü. Bugün tarihi gündür ona göre ki, bu zəfər paradında Türk ve Azerbaycan askerleri çiğin çiğine azadlık meydanından keçdiler. Bizim təkcə Bakı şehri yok, bütün şehirlerimiz İndi Türkiye ve Azerbaycan bayrağları ile bəzədilib. Evveler de böyle olub ve tabii ki müharibə dövründe bu daha da geniş vüsət almıştır. Bu insanların ürəyindən gelen duygulardır. Bu əsrlər boyu qorduğumuz servettir. Ve bizim üstünlüğümüz ondadır ki hem halklar hem liderler bir yerdedir. Bir-birinə qardaş deyir. Eyni zamanda bütün məsələlərdə biz bir yerdəyik. Ağır günlərdə də bir yerdə olmuşuq.
güzel günlerde, sevinçli günlerde, bugünkü bir günde de biz birlikteyiz ve bu tabidir. Ve bugün Türkiye ve Azerbaycan birliği tekçe halklarımız için değil, bölge için, dünya için çok büyük önem taşıyır. Çünkü bizim siyasetimiz emektaşlığa, ülkeler arasındaki işbirliğine hesaplanır. Ve bu tarihi zaferden sonra başlanan yeni dövr için de biz tam hazırlıklıyız. Bugün aziz kardeşimle söhbet esnasında aynı zamanda bundan sonraki dövr hakkında da fikir mübadelesi yapardık ve bizim fikrimiz üst üste düşür. Biz bölgede yeni bir işbirliği platformasını oluşturmalıyız. Artık ilkin beyanatlar verildi. Bu çok tərəfli platformu olabilir ve bu işbirliği platformasında iştirak eden bütün bölge ülkeleri bundan ancak faydalanabilir. Ənənəvi, geleneksel Türkiye, Azerbaycan, Gürcistan işbirliği var. Aynı zamanda Azerbaycan, Rusya, İran işbirliği var. Türkiye, Rusya, İran işbirliği var. Yani bütün bu işbirliği platformalarını biz ümleştirip vahid platforma kimi təqdim edə bilərik. Eğer Ermənistan rəhbərliyi müharibədən düzgün nəticələr çıxararsa və öz iddialarından, əsassız iddialarından əl çəkərsə və gələcəyə baxarsa, o zaman onların da bu platformada yeri ola bilər. Biz buna açığıq. Və müharibədən sonra Azərbaycanın mövqeyi və verilən bəyanatlar bunu deməyə əsasdır. Biz bu səhifəni bağlamalıyıq. Biz bu ədavətə son qoymalıyıq. Bunun təşəbbüskarı biz olmamışıq. Biz sadəcə olaraq 30 il ərzində uluslararası təşkilatlardan dəstək bəkləyirdik. Minsk üçlüsündən dəstək bəkləyirdik. Bəkləyirdik ki, onların qəbul etdikləri BMT Təhlükəsizlik Şurasının qətnamələri yerinə yetirilsin. Ancaq bu olmadı. Sadəcə olaraq nə hərb, nə sülh vəziyyəti davam edirdi. Status quo davam edirdi. Biz hərbi yollarla bu status quo-nu dəyişdirdik. Düşməni torpaqlarımızdan çıxartdıq. Onlara çox böyük zərbə vurduq. Onların ordusunu məhv etdik. Onların əsas ideoloji sütunlarını məhv etdik. Amma ondan sonra nə etdik? Ondan sonra söylədik ki, biz iş birliyinə hazırıq. Biz yeni bir iş birliyi formatını təşkil etməklə gələcəkdə bölgəmizdə müharibə riskini sıfıra indirə bilərik. Bugün biz eyni zamanda gələcəyə baxarkən azad edilmiş torpaqların gəlişməsi ilə bağlı öz fikirlərimizi ortaya qoyuruq. Qarabağ dünyanın ən gözəl bölgələrindən biri olacaqdır və əminəm ki, bizim türk qardaşlarımızın yardımı ilə buna biz nail olacağıq. Bugün artıq biz konkret projələr haqqında danışdıq. Yol projələri, dəmir yolları projələri, alt yapı projələri, bütün bu projələrdə Türkiyə və Azərbaycan şirkətləri bərabər iştirak edəcəklər. Və bütün bu projeleri kısa vaxt ərzində həyata keçirilməsi bölgəyə yeni nəfəs gətirəcəkdir. Mən bir daha Azərbaycan xalqı adından, öz adımdan, qardaş Türkiyə xalqına öz dərin təşəkkürü bildirmək istəyirəm. Bu günlərdə biz Türkiyədən böyük dəstək gördük, dayanışma gördük. Təkcə siyasətçilər yox, Cumhurbaşqanı başda olmaqla. Bütün bakanlar, Türkiye Büyük Millet Meclisi, aynı zamanda ictimai fəallar, basın mensupları, onlar öz hayatını risk altına atarak gece gündüz döyüş bölgelerinden reportajlar hazırlayırlar. Ve məhz bu reportajlar vasıtasıyla dünya gedən proseslerden haber tuturdu. Türkiye'de bizim gələbəmizə bizim kadar sevinen bacı kardeşlerimize öz salamlarımı çatdırıram ve derin teşekkürümü bildirmek istedim. Biz birlikteyiz, bugün de beledir, yarın da böyle olacak ve ebedi olacak.
Türkiye-Azerbaycan birliği sarsılmazdı, ebedidir. Bir daha aziz kardeşim, hoş gelmişsiniz. Doğma vətəninizə hoş gelmişsiniz. Sizi biz ürəkdən sevirik. Azerbaycan xalqı sizə bugün öz sevgisini sokaklarda göstəribdir. Və biz danışdıq ki, Şuşa şəhərinə yeni avtomobil yolu, Türkiyə şirkətlərinin inşa edəcəyi avtomobil yolu inşa ediləndən sonra bərabər inşallah Şuşa şəhərinə gedəcəyik. İnşallah.